Ay millet. Bu da Söyük Bulağın Qanın Dağı deyim, Ağdam, Ağdam kəndin mənzərəsi. Bax, birinci belədən başlayım da, bax taxtalar. Gəlirsən hızı belə. Kəndin mənzərəsi, yuxaraqı. Bax, Telman evi. İlzacın evi. Sonra Əhbər Dacın evi, rəhmətli Əhbər Dacın evi. Buradan görünür. Super, bax, bu da kəndin yuxarı görünüşləri. Bax. Gürşahçılın evi. Sonra aşağıda geldi Həsən Dacının damı evi. Bu da Nizaminin evi, bax. Yaxından göstərdik. Bu da Həsəncin damı. Geldi Tükan, bax. Sonra keçdik. Tanrıbəy Dacı, Sar Babacının evi. Arxadan görünəndə arxadan görünəndə burada, arxadan görünəndə Etibar müəllimcinin evidir. Allah köməkdə, bax, onlar da, qıraqdaşlar da bizim evlərdir, bax. Bu da İbrahim əmcinin evidir, bax.